Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həbsdə olan meyxanacı Rəşad Dağlının oğlu daha bir diqqət çəkən paylaşım edib. Yusif əmsi atasının paylaşdığı videonu yayımlayarak atasının saxlanılmasından bir ay ötdüyünü qeyd edib. Xatırladaq ki, noyabrın 9-u İskəndər Mehdiyevi öldürməkdə ittiham olunan Rəşad Əmirov barəsində Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb.